Salam, hörmətli izləyicilər, sizinlə mənəm Yaşar Şirvani. Toyda adlı bir şeirimi sizlərə təqdim edirəm. Belə bir deyim var həmişə toyda. Qardaş, qarğış olmaz inan bu boyda. Sənə toy deyirəm Təbrizdə, Xoyda, dodağı çatlayar görüb bilənin. 100 manat yazdırsan, ay bərək Allah, onda toy sahibi düşməz ziyana. Yığılan pulların 3-dən 2-sin sahib ödəyəcək o restorana. Zövqünü oxşayan bir musiqi yox, nəyə əl uzadıb, nəyi yiyəsən, qatıb qarışdırsan biri-birinə, oyanlıq olacaq ruhun deyəsən. Burada israfçılıq baş alıb gedir, çöldə açıq-aşkar ağır səfalət, düşüncə nəfslərə məğlub olub bax, pozulub mizanlar, puçdur ədalət. Bir kasa bozbaşdı, ayran, sərin su, kimsə söyləməzdi, doymadım, acam, deyəsən bu işlər düzələn deyil, çox da ki keçmişə belə möhtacam. Sağ olun, sağlıqla qalın.